Hakim bəyim, çox sağ olun. Təşəkkür edirik. Mən də Rahil qardaşımı təbrik edirəm. Xoşbəxt olsun. Könlüm isə görəyəm yarayə Üç gündən bir, beş gündən bir Arzularım vəfadarın Üç gündən bir Beş gündən deyək Arzularım vəfadarım Üç gündən bir Beş gündən deyək Gəl, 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 gəl mənim yarım Səndədir, səndədir hər ixtiyarım Necə əl çəkim, ey nigar səndə yayar Çəkim eyni gör səndə Açılıb xəndə olur
her dem olur ya, ya. Günse dudaklar açılıp hende olur. Ekli hoş onda ne bir keste ne de melde yolur. Seyri gülzane gözeller akşamlar her gün ya, ya. Seyri gülzane gözeller akşamlar her gün. Gözü eşk ehlinin emma hemşe selde yolur. Sesi huriye teşviş eyleyim. Senin vardır neçesin huriye teşviş eyleyim. Hurini görse söz için sonra şermende yolur. Mən kimi sitkiyle mən gər bəndə yolur. Gəl bizim kəndə də hərdən gözəlim eylə nəzər. Gəl bizim kəndə də hərdən gözəlim eylə nəzər. Ehtiyacı şəhərin ömrü boyu kəndə yolur. Şişmə gəl tərifləmayı. Şişmə gəl tərifinə mail, tənqidə fikir ver. Çünki tənqid sözü yanmağa bir rəndə olur. Amma yan, amma, amma yan, getdim gördüm bulaqdadır. Üzünü yumaqdadı. Getdim gördüm bulaqdadı. Ben üzünü yumaqdadı. Qoşa xala yanaqdadır. Tərkaman gəl gəl. Qaşı kaman gəl gəl. Məhəbbətim gəl gəl. Səhbətim gəl gəl. Tərkaman gəl gəl gəl. Qaşı kaman gəl. Gel gel, tarkana gel gel gel.
Teşekkür ederim. Allah can sağlığı versin güzel sənətkarlarımıza. Çok sağ olun. Bir daha.